Əziz müəllimlər, əziz uşaqlar, yeni dərs ili münasibətilə hamınızı təbrik edirəm. Müəllimlərə işlərində uğurlar, şagirdlər də yaxşı oxumağı, gözəl, nümunəvi şagird olmağı arzulayıram. Təbrik edirəm yeni tədris ilinizi. Əziz və hörmətli müəllimlər, əziz və hörmətli şagirdlər, mən də öz növbəmdə sizi yeni tədris ili münasibətilə təbrik edirəm. Gələcək işlərinizdə uğurlar arzulayıram. Sağ olun. Əziz şagirdlər, çox dəyərli müəllimlər, bu günləri Respublikamızın hər yerində olduğu kimi Qarağac Kənd Tam Orta Məktəbində də 2025-2026-cı tədris ilinin ilk günüdür. Bu gün münasibətilə sizin hamınızı səmimi qəlbdən təbrik edirəm. Hamınıza böyük uğurlar arzulayıram. Gələcəkdə öz valideynlərimizə, dövlətimizə sədaqət ruhunda tərbiyə olunmağı, təhsilimizdə yüksək nailiyyətlər göstərməyi arzulayıram. Bir daha müəllimləri təbrik edirəm. Onlara öz işlərində müvəffəqiyyətlər arzulayıram. Sağ olun.